Ali məhkəmənin çıxardığı qərar gözlənilməz idi, gözlənilməz idi, bu artıq keçmişdi. Və təbii ki, biz ədalətli qərar gözləyirdik və yəni məhkəmənin gedişində də istər bizim vəkilimizin, istər bizim çıxışlarımızın nəticəsində zalda olanlar əsl həqiqətdən bir daha xəbərdar oldular və gördüyünüz kimi və iştirak edirdisiniz siz yəqin müşahidə elədiyiniz kimi qarşı tərəfin arqumentləri bizim gətirdiyimiz dəlillərlə müqayisədə qat-qat zəif idi və təsadüfən elə hakim buna görə bəlkə də Tilərədə Şurası nümayəndəsinə demədi ki, səsinizi biraz sündürdən qaldırın ki, biz eşidək. Çünki həqiqət həmişə yalanla müqayisədə daha bərk səslənir, daha dürüst səslənir. Biz ANS-i Azərbaycan xalqına qaytarmaqdan ötürü Azərbaycan qanunvericiliyinin yol verdiyi bütün üsullardan istifadə edəcəyik. Bilirsiniz, ümid sonuncu ölür deyirlər və düşünürəm ki, heç nə bitməyib, heç nə sona çatmayıb. Bu, adi bir fiziki, coğrafi vahid deyil. Tarixdə elə dəyərlər var ki, onlar həmişə mövcud olurlar. Sirlər xəzinəsi kimi, Təbriz xalısı kimi, Nəsiz romansı kimi, ANS-in logotipi kimi. Nə qədər ki, bu var, insanların yadında ANS qalacaq və ANS heç vaxt yaddan çıxmayacaq. O ki, qaldı ANS-in yaddaşlardan təzədən bizim gündəliyimizə, məişətimizə, həyatımıza daxil olması. Bunun üçün çalışacağıq, bayaqları dediyim qaydada. Və yəqin ki, ANS-in əməkdaşları yalnız indi ya ANS-in əməkdaşları ibarət deyil. ANS-in əməkdaşları Azərbaycan xalqının hər bir ANS tamaşaçısıdır. Və bu baxımdan düşünürəm ki, Azərbaycan xalqı öz kanalına qovuşmalıdır. Siz Azərbaycan hökumətinə müraciət etdiniz, amma bir çox ekspertlər, media yazır ki, ANS-in bağlanması həm də Türkiyə hökumətindən bağlıdır. Türkiyə hökumətinin sözünüz nədir? Mən icazənizlə Türkiyədə bu yaxınlarda çapdan çıxmış, Erdoğan hakimiyyətinə yaxın mətbu orqanında çapdan çıxmış məqalədən bir cümlə misal çəkmək istəyirəm. Bu cümlədə belədir ki, Türkiyədə aparılan araşdırmalar nəticəsində məlum olub ki, ANS-in Fətula Gülənlə nə uzaqdan, nə yaxınlıqdan heç bir bağlılığı yoxdur. Düşünürəm ki, bu Türkiyədə gedən araşdırmaların başlanğıcıdır, bunun ardı gələcək. Yeri gəlmişkən biz bugün məhkəmədə bu barədə vəsatət qaldırdıq. Belə onu da əsas gətirirdik ki, əslində Türkiyədə gedən bu araşdırmalar nəticə etibari olaraq elə bir şeylər ortalığa çıxara bilər ki, Azərbaycanda gedən bu məhkəmə prosesi araşdırmalar bir balaca çətin vəziyyətə düşə bilərlər. Bu baxımdan mən Türkiyə tərəfdən də müəyyən mənada Türkiyə tərəfin apardığı araşdırmaların, aparacaq araşdırmaların ANS-in ətrafında yaranmış bir vəziyyətin anlaşılmasına kömək edəcəyinə inanıram. Çünki bizim ikinci borcumuz tarix qarşısında üzərimizdən bu qondarma yarlığı götürməkdir.